Asif Xocasəndə çoxdan olmurdum. Əməlli başlı abad bir yer imiş. Nə qədər evlər tikilib, nə qədər maşallah olsun. Hə, qaz xətləri çəkilib. Gələ-gələ baxdıq, düzdür, biraz bu dalan-dalan küçələri, dalanları döndükcə biraz çətin olur ünvanları tapmaq. Amma çox abaddır ya, yollar da pis deyil, yaxşıdır. Təzyiqlər də... Qazın təzyiqi də normal idi. Bayaq gəldi, elə o qarşıda, o tərəfdə qarşımıza bir xanım çıxdı. Soruşuruq, təzyiq filan necədir? Deyir, əla, təzyiq də yaxşıdır filan. İndi qarşıdan qış gəlir də. İndi inşallah ki, qışda da problem olmaz. Bu ünvan idi deyəsən, hə? Salam, necəsiniz? Azəriqazdan 104 çağrı mərkəzinə zəng eləmişsiniz, biz də gəlmişik, xoş gördük. Necəsiniz? Necəsiniz? Sağ ol, qızım, Allah köməyiniz olsun. Nə bilim, kontr vurmuşuq, gəlmir qazımız. Kontr vurmuşuq, bax. Ürəyim gedir, bax, belə yaşlı analarla söhbət eləmək, heyf döyür, o qədər səmimi, o qədər dadlı, duzlu söhbətləri var ki, kontr vurmuşuq deyir, qazımız gəlmir. Nə qədər, neçə manatlıq deyir kontr vurmuşsan? Ay, bəndi pensiyonlardan 1 manatlıq, 2 manatlıq, 3 manatlıq, 5 manatlıq. Əla, qaz niyə gəlmir, Asif? Niyə gəlmir? Baxdıq, ərazidə qaz var. İndi sizin sayğaca baxmaq üçün sayğacın açarını verə bilərsinizmi? Qutunun açarı sizdə? Bilirsən mi sayğacın açarı nəyərdədir? Valla bilmirəm, bana uşaqlar bilər də. Bax, salam, gəl baxaq bir dənə sayğaca, bir dənə baxaq. Gəl, Rəşad, gəl sayğaca baxaq görək. Aça biləcəksən onu? Açarsız biraz çətin olacaq. Qoy görə bəlkə açarı tapa bilər. Hə, tapdıq açarı. Sağ olsun çiçək xala. İndi balansı indi... Qoy çağıraq da çiçək xalanı yoxlayıq, hə? Ay çiçək xala. Gəl bir izah eləyək burada. Gəl, gəl çiçək xala. Gəl bura. Burada ekran asılır. Burada X gerçi menüsüdür. Bunu X0-a gətirərək biz balansı görürük ki, hal-hazırda 13 kubmetr balansda deməli qazımız var və klapan şəkili açıqdır. Bu o deməkdir ki, yəni sizin sayğacda hər hansı bir qüsur yoxdur. İndi baxmalıyıq içərdə olan vintillərə. Nə gözəl şalım var, ay çiçək xala. Baxın, belə mətbəxlərdə çox zaman deməli biz vintili yoxlanmalıyıq. Vintili? Bəli. Vintil haradadır? Çiçək xala, bilirsən mi vintillərdə? Baxın, day bala burada olursa, hara? Hə. Bəx, mebeli quraşdırılanda çox zaman vintillər, deməli, mebelin arxasında qaldığında... Əslində, harada olmalıdır, Asir? Elə bir yerdə qoyulmalıdır ki, o göz önündə olsun və əlimiz çatsın ki, hər hansı bir təhlükəli vəziyyət yaranda, çünki hər zaman qazın bu hissələrində olan, deməli, açılıb bağlanan bu qulplar işləməyə bilər. Ona görə biz indi baxırıq, bir dəqiqə baxırıq. Hə, baxında bala, ümrək. Burada görürsünüz, vintil var və həmin o vintil bağlıdır. Çox zaman belə qoyulmaqları xanımlar... Onu niyə bağlayıblar, Asif? Nə üçün bağlayıblar? Evdə olmadıq da, evdə olmadıq da, hər hansı bir təmir işləri gördükdə onu bağlayıblar. Bağlayıblar, indi çəxala da karta pul yükləyib, görür ki, qaz yoxdur, qaz gəlmir. İndi onu açdırdılar, biz indi qalırız. İndi bir dənə yoxlayaq, baxa. Kontr, kontr yükləyib, hə. Ba, çəxala, evində həmişə qaz gəlsin. Nə pişirəcəkdin sən Allah? Yandı. İndi rahat bişir. Qaz da gəldi. Yəni, çiçək xala da öyrəndi ki, vintil oradadır. Amma yaxşı olar ki, o vintili daha yaxşı, daha rahat yerə quraşdırasınız ki. Qab-qaşıqlarımız da qəşəkdir. Bu nədir belə? Qoy, baxın bir buna görün. Bəh, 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 nə gözəl. Rəşad, bir bunu çək görün. Bəh, bəh, bəh. Bu deyəsən qədim bir şeydir nədirsə. Bəh, nə var? Bu qənd qabı deyir. Nə qəşək bir şeydir. Hər zaman nəsə çətinliyiniz olarsa, 104-105 qaynaq xətti ilə əlaqə saxlaya bilərsiniz. Yaxşı. Yəni, indi hal-hazırda qazınız var, hər hansı bir səhəm. Qazınız var. Xoş olduq, sağ olun. Allah razı olsun. Çox sağ ol, çəx. Mürəbbələri sən bişirmirsən, çəx hala? Gəlindən özüm, hə, özüm, nəzarət özümündür. Ürəyim gedir, ürəyim gedir. Bizim Azərbaycan anaları, bax, nə mürəbbələr bişirirlər, nə şirniyyatlar, nə süfrələr açırlar. Özün də bil ki, mən səhət çox sevirəm, televiziyyəzəm belə. Təşəkkür edirəm, çox sağ ol, çox sağ ol, çiçək xalam, çox sağ ol. Evin həmişə işıqlı olsun, bərəkətli olsun, qazın gəlsin həmişə, bişirəsən, bişirəsən. Sevmişəm, sevəcəm. Çox sağ ol, çiçək xala, Allah var eləsin. Asif, biz gedirik Xocəhəsən məhlələrini bir-bir gəzək, baxaq görək. Nə problemləri var? 104 çağrı mərkəzinə zəng eləyənlər ki, müraciət eləyənlər var. Bir-bir dinləyək, vaxtında məsələni həll edək. Çiçək xala, çox sağ ol. Görüşəcəyik digər məhlələrdə. Çiçək xala.